evdə qalmağa həl, evdən çıxmağa yox. Bu çətin günlərdə evdə qal. Mən də evdəyim. Evdə qal. Bizimlə qal. Ömrümün ən gözəl, ən şirin nəğməsi sizsiz. Bu gözəl nəğmələrin daimi olması üçün evdə qalın. Mən də evdəyim. Həyatın ritmini düzgün tutmaq üçün evdə qal. Mən də evdəyim. Siz də gözəl günlərin eşqi naminə evdə qalın. Mən də evdəyim. Daha sağlam, daha işıqlı sabahların açılması üçün evdə qal. Mən də evdəyim. Hər zaman nəfəsiniz gümrah, canınız da sağlam olsun. Bunun üçün özünüz, öz xilaskarınız olun. Evdə qalın, mən də evdəyim. Ruhumun qida yeri, könlümün səda yeri olan əzizlərim. Sağlam qalmaq üçün evdə qalın. Mən də evdəyim. Siz bizim yaşama səbəbimizsiz. Sizsiz bir günümüz olmasın. Həyata daha sıx sarılmaq üçün evdə qal. Mən də evdəyim. Dost elindən əsən yellər sizə şeir, salam söylər. Tezliklə vətənim Azərbaycanım da, dünyamız da. Bu çətin günlərin bitəcəyinə inanın. Evdə qalın. Mən də evdəyim. Canım məmləkətimin insanları, özünüzü, sevdiklərinizi qorumaq üçün evdə qalın. Mən də evdəyim.